Bugünkü podkastımızın qonağı Ustad Elşən İsmayılov. Heç vaxt kök sötürdüyüm bir şey olmuyor. Sanki bir ilahi bir müdaxilə nəticəsində belə oldu ki, mən gəldim İslam Universitetində oxudum. Kitab oxumaqdan başqa heç bir, hobbim yox. Elşən müəllimin bir ruhanidən, ilahiyyatçıdan fərqli olaraq bir növ maraqlı bir irtibatı var tələbələr. O tələbələrin gözündə bir onu sevimli edir. Ya tövsiyəsi varmı ki, ruhanilərə ki, bax bu önəmli bir məsələdir. Sonra bir vaxt başa düşdüm ki, sanki onların da ehtiyacı var. Bu qarşılıqlı münasibət isə təbii olaraq bir sevgiyə çevrilir. Əslində insanın övladına sevgisi qan cəhətindən deyil, psixoloji cəhətdən. Əhl-i-beytin özünə də getmək üçün valideyn sevgisi, müəllim sevgisi, dostların bir-birinə olan sevgisi. Bunlar insanı sevmə hissini gündəmə gətirirlər. Sonra insan bir vaxt onun həqiqi ünvanına tərəf gedir. Əvvəl din bilirsiniz hansı sahədə oturuşa bilər? O sahə şumlanıb və rahatdır. Çox gözəl. Allah şahiddir ki, Allaha şahid tuturam ki, mən dini öyrətməmişdən əvvəl müxtəlif hadisələrlə, müxtəlif olaylarla əvvəl onların zehnindəki bütün lazımsız məsələləri təmizləməklə məşğul oluram. Elmlə bərabər. Salam əziz izləyicilər. Sizləri yenidən rəngli podkastımızda xoş gördük. Bugünkü podkastımızın qonağı Ustad Elşən İsmayılovdur. Hamımızın sevimlisi Ustad, xoş gəlmisiniz. Bugünkü verilişimizə rəng qatmısınız. Təşəkkür edirəm. Çox sağ olun dəvətiniz üçün. Yeni layihənizdə sizə uğurlar arzulayıram. Mənim üçün çox sevindiricidir. Həm cəmiyyətimizdə belə bir gözəl, möhtəşəm layihənin olması, həm də məni də çağırmısınız. Təşəkkür edirəm. Lütf eləmisiniz. Mən də sizə təşəkkürümü bildirirəm ki, bizim dəvətimizə icabət etmisiniz. Ustad, mən bugün podkastımızda cəmiyyət üçün istəyirəm ki, Ustad Elşən İsmayılovun görünməyən tərəflərin, onun müəyyən tərəflər ki, cəmiyyət məsələn platformadan tanışdır, onun fikirləri ilə, düşüncələri ilə, hansı ki, o xütbələr olsun, dərslər olsun, buradan tanışdı. Amma bəzi hissələr var ki, o cəmiyyət onu tanımır. Əvvəlcə belə danışaq ki, Ustad özünü necə təqdim eləyərdi və Elşən İsmayılov ki, düşüncə adamıdır, getdikcə fikirləri dəyişə bilər, fikirlərində müəyyən kataklizmlər ola bilər. Biz istəyirik ki, Ustadın özü bu dəyişən prosesdə 10 il bundan əvvəlki Elşən müəllimə hansı məsləhətlər verər, hansı fikirlərində düzəlişlər eləyə bilər. Buradan başlayaq inşallah ki, biraz belə deyim, qəribə sualdır o cəhətdən ki, adam gərək özünü nəsə hesab eləsin ki, desin ki, mən əvvəl belə, indi belə, filan belə. Ona görə belə qısa belə bir söz demək istəyirəm ki, mən Elşən müəllim, elə uşaq yaşlarımdan, hələ orta məktəbdən müəllimliyə çox həvəsim olub. Maraqlıdır ki, özüm elə şagird idim, amma qonşuda uşaqlar filan, sinif yoldaşlarım, başıma yığmışam, dərs demişəm. Maraqlıdır, niyə belə olub? Maraqlıdır. Hətta idmana getmişəm, yaxşı idmanda oradan gəlmişəm, uşaqlar bu dəfə idman dərsi demişəm. Nə olubsa onun dərsini deməyə çalışmışam. Sonra da elə dini məsələləri öyrənəndən sonra heç ruhanilik fəaliyyətindən daha çox mən dərs deməklə, tədrislə məşğul olmuşam. Ona görə də belə uzun müddətdir ki, təqribən 20 ilə yaxındır ki, tədrislə məşğulam. O cəhətdən belə deyim, bu birisi sualınız ki var, deyirsiniz ki, əgər bugün bir 10 il əvvələ baxsaydınız, nə deyərdiniz? İctimai məsələlərimiz, ictimai fəaliyyətlərimiz bir belə deyim,
o qədər də belə səs-səda salan olmayıb ki, düzdür bizim bir 10 il bundan əvvəl Hikmət Tədris Mərkəzimiz yaranıb. Amma fəaliyyətim əsas tədrislə bağlı olub deyə özüm o təsis eləmişəm. Əvvəl Darülhikmət Tədris Mərkəzi idi. Bu son illərdə Hikmət Tədris Mərkəzi eləmişik. Orada oranın fəaliyyəti ilə məşğul olmuşam deyə hərdən keçmişə baxanda elə bilirəm ki, səhvsiz əlbəttə heç səs yoxdur ya. Amma elə bilirəm ki, o bir xətt idi ki, orada başımızın üstündə də adamlar var idi. Rəhmətli Hacı ilə bir yerdə bunu aparırdıq deyə, Hacı həmişə bizim üzərimizdə olub deyə. Baxıram ki, o qədər də nəyisə düzəldəcəyim bir şeylər yoxdur. Əlbəttə bu sual ki var, keçmişdən nəyi, onu bir çox şeylərdə demək olar. Məsələn, insanın həyatında müxtəlif sahələr var axı. Amma fəaliyyət cəhətindən elm tədris mərkəzi, Darülhikmət Elm Tədris Mərkəzi olub və 10 ildən artıq çoxdur ki, oranın fəaliyyətinə məşğul olmuşuq. Həm orada mən bir direktor kimi, həm müxtəlif fənləri tədris edən müəllim kimi olmuşam demə. Adətən çalışmışam ki, ümumiyyətlə xüsusiyyətimdə də bu var. Məni işçilər də, dostlar da yaxşı bilirlər ki, qərar verməyə tələsən adam deyiləm. Yəni 100 ölçəcəm, bir biçəcəm. 100 ölçüb bir biçən adama heç xoşlamıram ki, yəni qərarlarım səhv olsun. Əlbəttə hamıya tövsiyədə də deyirəm ki, səhv etmək problem deyil. İnsan səhv eləyə düzəlir. Amma səhv etsəm də narahat olmaram. Amma çox diqqətcil adamam deyə belə baxıram ki, o qədər də nələrəsə təəssüflənməmişəm. Ki, kaş elə yox belə eləyəydim, kaş belə yox elə. Ciddi bir belə təəssüf. Bilmirəm, bu təvazökarlığa zidd olar, yəni necə belə şeylər olmayıb. Yəni çalışmışam ki, belə olmasın. Ümumiyyətlə həyat yolunda isə maraqlı bir fikir həmişə deyirəm. Doğrudan özüm də demişəm, görürsən bu fikri doğrudan ciddi deyirəm mən, yoxsa belədir. Amma görmüşəm ki, yox, bunu düz deyirmiş. Bir dəfə demişdim onu mən, sonra biraz da fikirləşdim ki, doğrudan da elə fikrim belədir ki, yəni bir də dünyaya gəlsəm, eyni ilə bax bu indiki bu yaşıma qədər hansı yolu gəlmişəmsə, bir də eyni yolu gəlməyə hazıram. Bax bir də ikinci dəfə dünyaya gəlsəm, elə istəyirəm ki, yenə də belə, yenə də bu şeydə olsun. Əlbəttə bundan daha yaxşı olması nə yaxşı olar, amma heç vaxt kök sötürdüyüm bir şey olmayıb. Bir də maraqlı məsələlərdən biri bu olub ki, biraz da məsələlərə sanki Allahın müdaxiləsini də görmüşəm. Yəni məsələn, əvvəllər mən orta məktəbdə oxuyanda, orta məktəbin lap əvvəlki vaxtlarında 8-ci, 9-cu siniflərdə mən dini bir sahə üzrə təhsil alacağımı fikirləşmirdim. Beynəlxalq münasibətlər, xarici dillər bu sahə üzrə hazırlaşırdım. Sonra sanki bir ilahi bir müdaxilə nəticəsində belə oldu ki, mən gəldim İslam Universitetində oxudum. Yəni özümün sanki biraz ixtiyarım olmadan bir şeylər oldu. Ona görə də bəzi şeylərin içində Allahın da müdaxilələrini gördüyümə görə və yüz ölçü bir biçdiyimə görə elə bilirəm ki, Allahın köməkliyi ilə bura qədər elə bir şey yoxdur ki, deyim ki, kaş belə yox, belə olardı. Ola bilsin bu mənim üçün belədir. Ola bilsin Allah eləməsin qiyamətdə başqa cür düşünürəm ki, kaş belə yox, belə olaydı. Amma bura qədər ki, belə deyim, fəaliyyətimizdə, bura qədər ki, yolumuzda həmişə belə düşünmüşəm ki, yəni Allaha şükür olsun ki, yaxşı gəlmişik. Bir də həyata gəlsəm, eyni ilə bu xətt üzrə gələrdim. Bax elə belə. Bundan artıq olsa nə yaxşı olar. Amma əski olsa da heç vaxt yəni narahat olmaram. Elə bilirəm ki, uğurlarım, yəni bura qədər ki, uğurlar mənim üçün qənaət bəxşdir. Maraqlıdır bu məsələlər. Bir dəfə də fikirləşmişəm bunu, amma bu qənaətimdə qalmışam. Çox gözəl Eşən müəllim, həqiqətən çox gözəl və dolğun bir təsvir oldu mənim üçün. Açığı mən bu siz danışdıqca mən bir sual vermək istəyirdim. Çünki mən özüm də bir müəllim ailəsində dünyaya gəlmişəm deyə belə deyək də müəllimlər ailəsində təbii olaraq belə bir şey müşahidə eləmişəm. Bu müşahidə də ondan ibarətdir ki, müəllim nəinki sonradan əmələ gəlmir də, çox müəllimlər doğulur. Maraqlıdır belə şey. Və o xarakter məsələsidir çox vaxtı. Yəni
sonradan onu gətirirsən hansısa bir işlə məşğul olma, görürsən bacarmır. İnanın ki, başqa yerdə görmürəm özümü. Bacarmır və İnanın. həm də bir növ müəllimlik sənəti peyğəmbərin Bəli. bir belə deyək də vəzifələrindən biridir. Bəli. Qurani-Kərimin ayəsinə əsasən ki, yuallimuhumul kitaba vel hikmə, kitabı və hikməti öyrədirdi. Yuallim ərəb dilində də öyrətməkdir və müəllim sözünün də feil baxımından təzahürüdür, izharıdır. Ki bu baxımdan bir növ peyğəmbəri bir vəzifədir. Peyğəmbərdən alınmış, miras qalmış bir vəzifədir. Elşən müəllimi həm də mən istəyərdim ki, dinləyicilər əlavə hobbiləri varsa, o hobbilərindən də bir məlumatı olardı. Daha mən istəyərdim bu ortam səmimi bir ortam olsun. Nəinki o müəllimin ağırlığını hiss eləməsinlər. Burada daha bir səmimi ortam hiss eləsinlər. Hobbi məsələsi belədir ki, bizim biraz sahəmiz elədir ki, mən elə orta məktəbdən artıq neçənci sinifdən dindar olandan sonra dini sahə mənim üçün çox maraqlı olub. Ona görə də universitet dərsləri ilə universitetə hazırlıqla bərabər dini mütaliələrə başlamışam. Sonra da ki, belə gətirdi ki, mən o hadisələri danışmaq istəmirəm. Biraz bəzi hadisələr oldu ki, mən artıq İslam Universitetinə tərəf meyləndim. Bu vaxtı gəldim İslam Universitetinə. İslam elmləri də sizdə ki, bir ilahiyyatçısınız. Bunları bilirsiniz ki, o qədər dəryadır, o qədər dərindir və o qədər çox cəhətlidir, çox çeşidlidir ki, mənim o gündən bu günə qədər mən müxtəlif məktəb vaxtlarında hətta musiqiyə getmişəm mən, tarı bitirmişəm və digər musiqi alətlərində də uşaq vaxtlarında mənim belə deyək, özüm üçün fəaliyyətim olub. Sonra idmanla məşğul olmuşam. Özdə çox yaxşı məşğul olmuşam idmanla. Yəni idman mənim üçün nə olub? Nə bilim, bir vaxtlar elə məktəb vaxtlarında şeir yazmışam filan, amma bu İslami elmlərə girəndən sonra bütün maraq dairə çevrilib hamısı. Mən onların heç birinin arxasınca düşə bilməmişəm. Bəli. Yəni həm elə əvvəlki illərdə bizə deyiblər ki, musiqi haramdır filan, onu o dəqiqə qoymuşam kənara. Musiqi ilə qurtarmışıq o vaxtdan. Sonralar da idman da dahi o həmişəki kimi yox. Az belə də indi gücümüz çatandan, vaxtımız yetəndən. İnanın ki, bu günə qədər mən ancaq mütaliələrin içindəyəm. Maraqlı xüsusiyyətim var ki, bacarıqlı adamam. Bu cəhətdən ki, istənilən bir işə baş qoşsam, yəni uşaq vaxtı məsəl üçün deməli müxtəlif şeylərə marağım var idi. Və hansı tərəfdə də getsəm Allahın köməkliyi ilə sanki müvəffəq olurdum. Elə bilirəm ki, çox yerlərdə əgər bu dini cəhətlər, elmi məsələlərim əgər belə olmasaydı, bir çox hobbilərim olardı, bir çox sahələrdə. Özüm yəni maraqladım. Belə qapalı adam deyiləm. Çox şeylərə həvəsliyəm, çox şeylərim var. Ümumiyyətlə maraq adamıyam, doğrudan çox şeylər mənim marağımı çəkir. Amma indi faktiki olaraq indidən danışırıqsa, kitab oxumaqdan başqa heç bir yəni hobbim yoxdur. Səhər gecə yatandan səhər durana qədər kitab oxumağın saatlarını, çünki indi ailə var, iş var, filan var, ora getmək, bura getmək, ancaq hesab kitabım bu olur ki, o kitabları hansı saatlarda oxuyacam. Elə etməliyəm ki, yorğun olmamalıyam, elə etməliyəm ki, belə olmalıyam. Əlbəttə başqa bir sahəm olsaydı, yəni amma bu dərs sistemi, elm məsələləri elədir ki, gərək insanın cismindən əlavə zehni aram olsun. Ancaq onun işi ilə məşğul olam ki, necə eləyim ki, yorğun olmayım, necə eləyim ki, benim ancaq kitab oxumaq. İndi buna çox sevirəm kitab oxumaq. Yəni inanın ki, yuxum gəldiyi halda bir kitabı qoyaram qarşıma, saatlarla oxuyaram, bəli də. Yəni o mənim yuxumu qaçıra bilər, o mənim yuxumu apara bilər. İndi buna hobbi deyəriksə, qoy olsun kitab oxumaq. Amma bilmirəm ki, o zərurətdəndir, yoxsa faydasındandır, hər nədən. Çox gözəl. Əslində elə sadəcə bir seçimlə əlaqəli bir məsələdir ki, siz məsələni çox gözəl şəkildə izah elədiniz. Yəni həm də bir də məsələ var, mən bunu müşahidə eləmişəm. Həm sosial platforma üzərindən, həm məsələn sizin çıxışlarınız üzərindən və camiə üzərindən belə bir şey müşahidə eləmişəm ki, Elşən müəllimin
bir ruhanidən, bir ilahiyyatçıdan fərqli olaraq bir növ o maraqlı bir irtibatı var tələbələrlə. O tələbələrin gözündə bir onu sevimli edir. Bilməm Eşən müəllim bunun öz belə deyək çözübmü? Bunun bir ya tövsiyəsi varmı ki, ruhanilərə ki, bax bu önəmli bir məsələdir ki, mən bunu dəfələrlə görmüşəm ki, yəni hərdən görsən ki, bir ruhani bir işini görür, vəzifəsini yerinə yetirir, artıq onun o qarşısındakı camiə ilə irtibatı pozulur, rabitəsi pozulur, dərs zamanı. Rabitəsi bu dərsin deyir, gedir. Ya müəllim görəsən dərsin deyər, gedər. Amma bəzi müəllimlər fərqlənirlər. Bəzi müəllimlər elə bir şey enerji ötürürlər ki, onlar bir ruhanidən, bir müəllimdən çox ona bir valideyn gözü ilənmi, ya bir ən əziz bir insanı gözündə baxırlar. Mən bunu müşahidə eləmişəm Eşən müəllimdə və bu sosial platformada daha çox müşahidə eləmişəm ki, Eşən müəllimə bağlılıqları var. Bilmirəm onu necə izah eləyə bilərdiniz? Ya o izahı versəz, başqa heç olmasa bizlər də bundan faydalanardıq da. Yəni bu baxımdan. Yox, o cəhətdə. Deməli Samir bəy, bir dənə mən çox qəribə nöqtələrə toxunursunuz. O cəhətdən ki, nə ilə əlaqəsini də diqqətə çəkirsiniz. Bax, maraqlı məsələlərdən biri budur ki, mənim dərs dediyim kəslər, yəni elm öyrətməyim də hansısa bir maraq, maddi maraq və yaxud da ancaq elm üçündə deyil. Yəni bilirsiniz, bir dənə özümünü öyrənməyim var. Elə şeyləri öyrənmişəm ki, onu tədris eləmirəm mən. Məsələn, mən fəlsəfədən bir xeyli məsələlər öyrənmişəm. Bir vaxtlar bir xeyli fəlsəfə oxumuşam və orada elə şeylər var. İndi demək belə eybi yoxdur. Bəzi hətta nəzəriyyələr falanlar üzərində danışmışıq. Amma məsələn, mən onları tədris eləməmişəm. Bəzi şeylər özüm üçündür. Amma o şeyləri ki, tədris eləməyə başlamışam, istəmişəm nəticə görüm. Nəticə görüm. Mənim verdiyim elm qarşı tərəfdə hansı nəticəni göstərir? O mənim üçün maraqlı olur. Ona görə də mən istiqanlılıqla qarşı tərəfi də bir dəfə baxmışam ki, necədir. Bu isə, bu qarşılıqlı münasibətsə təbii olaraq bir sevgiyə çevrilir. Mən doğrudan deyirəm, bu bütün müəllimlər hamısı bunu deyə bilər. İndi bilmirəm sizdə belə olub, olmayıb. Bütün müəllimlər bunu etiraf edə bilər. Həqiqi müəllimlər ki, yəni müəllimliyə, tədrisə belə baxırlar. Onlar öz tələbələrini sevirlər. İnanın ki, əlbəttə tələbələr də müəllimləri sevir. Məsələn, biz də tələbə olmuşuq, müəllimlərimizi sevmişik, təbiidir bu. Amma müəllim tələbəsini qəribə sevir. Çünki bu psixologiyada da var. İnsan ümumiyyətlə insanın bir mən tərəfi var deyə. Hətta psixologiya deyir ki, insanın övladını sevməsi özünə görədir. İnsan övladını ona görə sevir ki, o mənim bir hissəmdir. Bu sevgi əslində oradan qaynaqlanır. İnsanın nə ki onun, ümumiyyətlə təəssübkeşlik hissi də ki, Allah insanda təəssübkeşlik hissi qoyub, təəssübkeşlik hissi heç vaxt bir mənalı şəkildə qadağan deyil. İslam əxlaqı bizə bunu öyrədir. İslam əxlaqı deyir ki, təəssübkeşliyin bir yeri var. O mərhələdən sonra, yəni haqqa zidd olaraq təəssübkeşlik etsən, bu pisdir. Amma bir yerə qədər təəssübkeşlik insanda əslində qeyrət yaradır. Hamiyə olan yeri var, orası dində pislənir ki, məsəl üçün sən ata-anandır, nə bilim filandır, bunlara görə sən haqqa üz çevirirsən, haqqa əks olursan. Amma bir yerə qədər bunun olması əslində vacibdir. Hətta din bunun adını qeyrət qoyur. Bizim dilimizdəki qeyrət var. Bu ancaq bəzən ailəyə aid olan məsələdir. Amma əxlaq elmi gəlir deyir ki, qeyrət təəssübünü çəkməli olduğunu hər kəsin təəssübünü çəkməyinə qeyrət deyilir. Bir dəfə ailə qeyrəti var, bir dəfə xalqın qeyrəti var, bir dəfə vətən qeyrəti var və s. Təəssübkeşlik xüsusiyyəti insanın bir sanki fitrətində olan bir məsələdir. Ona görə də insan necə övladını özününki bilir və onu sevir, sevgi belə yaranır. Mən həmişə deyirəm dərslərdə, əlbəttə ki, siz bunu çox gözəl bilirsiniz. Əslində insanın övladına sevgisi qan cəhətindən deyil, psixoloji cəhətdəndir. Yəni məsələn bir insan
uşaq evində, yəni doğum evində onun uşağı dəyişik düşsə, gəlsə evə başqa bir uşaq yenə də o uşağı öz uşağını necə sevəcəksə, bunu da ona elə də sevir. Deməli, məsələ orada bir ontoloji məsələ yoxdur ki, məhz mən öz qanımdan olanı belə sevirəm. Belə deyil. Bəs nədir məsələ? Məsələ budur ki, mən bilirəm ki, kimisə mənə təqdim eləyirlər ki, bu səndəndir. Artıq şuuraltım və kimliyim onu ego mərhələsi, bəli, özününkiləşdirir və bu dəfə həmin o Allahın övlad barəsində, özün barəsində olan sevgisi gündəmə gəlir. Ona görə də bir uşaq dəyişilsə də o məhəbbət artır. Mənim tələbələrimin hamısı yaxşıdılar. Bunu mən bir məna şəkildə deyirəm. Niyə? Çünki tələbədir də müəlliminin qarşısında heç vaxt onsuz da pislik eləyə bilmir. Tələbə müəllimə həmişə hörmətdə bulunur. Və mənim tələbələrim belə hörmət etdikcə mən onları layiqli adamlar görürəm və mənim dərslərimi öyrənməkdən ötəri bundan sonra qəribə bir sevgi bağları yaranır. Mən doğrudan da tələbəni sevirəm. Doğrudan da tələbəni sevirəm. Yəni hətta məqsədim təkcə də artıq elm öyrənmək olmur. Onun yaxşı tərəfləri olur. Bir dəfə də ruhaniyəm deyə artıq hər şey elmdən bitmir. Onun bir dəfə də həyatı o var. O bir dəfə də məni müəllimdən əlavə, bəli, müəllimdən əlavə bir dəfə də məni bir həyat ustadı kimi görməyə başlayır. Başlayır müəyyən məsələlərini deməyə. Çünki bu müəllimin bir də ruhani tərəfi var. Mən də indi bəzilərinə bu yolu göstərirəm. Biri ailə qurmaqla bağlı, biri valideynləri ilə problem filan. Bunun nəticəsində həmin o məsələlər ortaya çıxır. Mən bunu etiraf eləyirəm. Bilmirəm nə qədər təvazökarlığınız sözdür. Bu açığı o qədər aşkar bir məsələdir ki, bunu gizlətmək olmur da. Yəni həm də mən elə bilirəm, indi bunu mən də öz tərəfimdən şərh eləsəm, elə bilirəm ki, o təvazökarlıq məsələsinə biraz köməklik eləyərəm. Bir növ mənim sezdiyim məsələlərdən biri budur ki, bir növ qarşı tərəflə dostluq eləmək, qarşı tərəflə həmdərd olmaq, onun və səmimi olaraq bağlanmaq. Nəinki bu və bunun arxasında heç bir marağın güdülməməsi, yəni maddi marağın güdülməməsi ki, bayaqlar ilk öncə onu qeyd elədiniz ki, yəni o qarşı tərəf, tələbə, şagird səni özündən bilir, yad bilmir və belə deyək də bir sabit prototipi vardı, müəllim prototipi vardı. Müəllimə ehtiram vardı, sözün əsl mənasında hörmət vardı. Amma bir məsələ vardı ki, o bir məsələ dediyimiz incəlik müəllimlə bir növ əlçatmazlıq məsələsi vardı. Müəllim əlçatmaz idi. Yəni belə deyək də, onunla dərdlərini bölüşə bilmirdi. Əksər hallarda Sovetin qoyduğu müəllim obrazında müəllimlə çox dərd bölüşə bilmirdi. Çünki o belə deyək də, bəzi şeylər, təsəvvürlər vardı zehnində ki, fikirləşirdi ki, müəllim bunu eləməz. Bunu müəllim yemək yemir falan eləmir. Bu anlayışlar vardı. Və təbii olaraq da belə deyək də, bu da əlçatmaz bir müəllim obrazını yaratmışdı. Amma elə bilirəm ki, Elşən müəllimin obrazında tələbələr əlçatan bir obraz görürlər. Onunla fikirlərini bölüşürlər, onunla məsələləri. Yəni Elşən müəllim elə bilirəm ki, dərsdən sonra soruşar da, yəni nə qədər məsələni. Bu çox önəmlidir, çox önəmlidir. Çünki impulsu sən bilməlisən ki, bu impuls belə deyək də, əsasında biz şeyləşdirikləri düzəldək, gələn dəfə bunu belə formada qoysaq daha yaxşı olar ki, yəni gələn şeylər düzəltmək. Bir məsələni də demək istəyərdim əgər. Əlbəttə ki, elə. Deməli, maraqlı məsələlərdən biri budur ki, Samir müəllim, deməli, bugün cəmiyyətdə, bu müasir, çağdaş cəmiyyətimizdə, mən indi hələ Azərbaycandan danışıram, maraqlıdır ki, bu bir tendensiya olaraq düzəlməyə başladı. Bugün məktəblərdə, hamımızın xəbərimizədir, orada məktəblərdəki müəllimlərdə də artıq bu tendensiya başlayır. Görürəm ki, məsələn, mənim övladlarım var, görürəm ki, onların müəllimləri ilə də artıq münasibətləri başqadır. Heç bir qorxu, ürkü yoxdur, onlar da onu sevirlər və necə bir doğmadılar,
Bu məsələ artıq get-gedə düzəlib. Hətta əvvəl bir valideyn məsələsi var idi. Valideynlə övlad arasında da qalın bir pərdə var idi və valideynlə övlad heç vaxt dost olmurdular. Bu gün cəmiyyətimizdə bu da artıq elə bilirəm ki, bir xeyli düzəlib. Özü mən təkcə dindar valideynlərdən danışmıram. Heç dindar olmayan valideynlər. Məsələn, deyə bilər ki, dindarları din gəldi, dedi ki, övlad falan münasibətlərini düzəltməlidir. Amma qeyri-dindar ailələrdə də bu gün cəmiyyətimizdə Allaha şükür olsun. Bu çox yaxşıdır. Övladla bir dostlaşma, övladla bir belə deyim, aralarındakı o qalın pərdələrin sanki nazildiyini biz görürük. Artıq övlad valideyn münasibətləri çox dostlaşma yolundadır. Eləcə də müəllim və tələbələrdə. Amma bəli, siz dediyiniz kimi bu hər bir cəhətdən var və belə olanda daha gözəl olur. Sanki bunu təcrübə eləyənlər də bunu görürlər, ona görə çoxalır. Bilmirəm necə oldu ki, belə bir yaxşı bir tendensiya yarandı. Mən də bu gün onu hiss eləyirəm və inanın ki, bir müəllim olaraq bundan bu dəfə də başqa bir zövq alıram. Çünki bunun özü, bilirsiniz, artıq sən onların bir valideyninə çevrilirsən. Onların bir valideyninə çevirsən. İnanın ki, mənim bəzi tələbələrim ailə qurandan sonra mən elə bilirəm ki, bir övladım yəni ailə qurdu. Övladım kimi olur. Hətta onların uşaqları, övladları dünyaya gələndə o uşaq mənə çox qəribə doğma olur. Hətta bəziləri onların deyirlər ki, Elşən baba deyəcəksiniz. Mən deyirəm, yox, mənim yaşım çox azdır, Elşən baba falan olmaz. Amma o uşaqlar da elə bil ki, Elşən əmi kimi sanki görə bilmirlər də. Yəni ki, bu adamı bir Elşən əmi necə görək? Bu bizim üçün axı bir ata kimi olub. Düzdür, mənim yaşım azdır. İndi onlardan ola bilər, yaşım çoxdur. Amma bu öz-özlüyündə bir ata qədər böyük yaşda deyiləm mən onlar üçün. Bunun özü, inanın ki, həyata məna qatan, həyata bir ləzzət qatan məsələlərdən biridir. Allah şahiddir. Yəni və mən özüm də bunu tələbələr üçün bu qapını da açıq qoyuram. Əvvəllər tələbələr məsələn mənə yazırdılar, biz sizi çox istəyirik, biz belə, biz elə, gəlirdilər müəyyən bir şeylərə. Mən özüm şey adamam. Yəni belə şeylərdən Allah şahiddir ki, çəkinən adamam. Məni narahat edir. Artıq mənə ehtiram olanda Allah şahiddir ki, mən narahat olan adamam. Amma sonra bir vaxt başa düşdüm ki, sanki onların da ehtiyacı var. Ondan sonra mən dedim ki, düzdür sən narahat olursan. Amma sən də bu dəfə narahat olmamada pis olmuram. Deyirəm elə yaxşıdır. Bu əxlaqa aid olan bir şeydir. Narahat ol. Amma sonra nə deyirəm özümə? Özümə deyirəm ki, bu dəfə o narahatçılığını səndə qoy qalsın. Tək onlar müəyyən nəsə etmək istəsə, səni qucaqlamaq istəyərlər, səni nə bilim öpmək istəyərlər, nə bilim sənə hansısa bir sözlər demək istəyərlər. Əvvəl çox razı olmurdum ki, yəni qoy belə olsun. Amma indi icazə verirəm ki, qoy onun da ehtiyacı var. Necə mənim ehtiyacım var? Mən müəlliməm istədiyimi deyirəm. Tərifləyirəm onu. Hər şeylərini gündəmə gətirirəm. Bəzən icazə verirəm o da olsun və bunu mən dini mətnlərdən də tapıram. Başa düşürəm ki, bu olduqca vacib. Yox, 100% vacib məsələdir. İnanın ki, bəzən biz elə bilirik ki, insanın ruhunu təkamülə aparan amillər ancaq bizim o rituallardır, dini rituallardır. Amma məsəl üçün biz hədislərdə görürük ki, bir bəy öz yoldaşına, xanımına desə ki, mən səni sevirəm, Allah ona çoxlu savab verir. Niyə? Çünki mən səni sevirəm. Ümumiyyətlə sevmə məsələsi ruha aid olan bir məsələdir. İnsanın ruhunun təkamülü təkcə onun həmin o dini rituallardan ibarət deyil o təkamül. Bu gözəlliyin içində insanın ruhu nuraniləşir. İnsanın ruhuna səfa gəlir. İnanın, siz bunu da bilirsiniz də, bayaqlarında bizim elə görüşdən qabaq söhbətimiz oldu. Deyirsiniz ki, bizim də tələbələr var. Siz özünüz də çox yaxşı bilirsiniz ki, bu artıq insanın ruhuna bir nuraniyyət gətirir. İnsanın da ruhu nə qədər nuranısı, o qədər yaxşı dindardır. Ruh nurani olduqca, səfalı olduqca ətraf mühitdə həm ətraf, həm elə onun fərdi olaraq Allahla münasibəti də düzəlir. İnanın ki, onların müəllimə olan sevgisi bir mənada onların ruhuna o qədər yaxşı təsir eləyir ki, eləcə də valideyn sevgisi ya. Eləcə də uşaq valideynini sevirsə, uşaq müəllimini sevirsə, uşaq cəmiyyətdə hər kəsi sevirsə, bu inanın ki, onun ruhuna bir nuraniyyət bəxş eləyir. Və bu nuraniyyətin sayəsində onlar həm dünyəvi, həm mənəvi şeylərdə müvəffəq olurlar. Və belə bir sevgi, ümumiyyətlə burasını da deyim, elə fürsət düşmüşkən Samir müəllim, ümumiyyətlə insan sevəndə
sevgi məsələsi ki, gündəmə gəlir, o kamalı sevir. Kamalı sevir. Yaxşı gördüyü şeyləri sevir. Gözəlliyi sevir. Aləmlərin Allahı insanda kamal sevgisini ona görə qoyub ki, bəndələri bir vaxt gəlib onu tapsınlar. Onu fitrətində qoyub ki, bəndələr bir vaxt gəlib onu tapsınlar. Ona görə də məsələn ilahi övliyaların peyğəmbərə ki, buyurdu, ey peyğəmbər, səndən soruşsalar ki, bunun əvəzində nə verim? Denən ki, mənim əhl-i-beytimi sevin. Niyə? Çünki əhl-i-beyt tamam kamil varlıqlardır. Amma əhl-i-beytin özünə də getmək üçün valideyn sevgisi, müəllim sevgisi, dostların bir-birinə olan sevgisi. Bilirsiniz, dostların bir-birinə olan sevgisindən nə qədər hədislər var. Deməli, bu sevgi məsələsi ruha o qədər nuraniyyət bəxş edir ki, ona görə dostların arasında sevgi olmalıdır. Müəllim tələbə arasında, valideynlər arasında, ər-arvad arasında. Bunlar insanı sevmə hissini gündəmə gətirirlər. Sonra insan bir vaxt onun həqiqi ünvanına tərəf gedir. Bəli. Bir vaxt onun həqiqi ünvanına tərəf gedir. Əgər bir gün bir tələbə müəllimini sevirsə, yaxşı, biraz böyüdükcə sonra görür ki, mən daha artıq sevmək istəyirəm. Bu dəfə müəllimi aşır və gedir imamını sevir. Bəli. Birisi gün imamını o qədər sevir ki, artıq Allaha keçid alır. Bunlar həm ontoloji bir proseslər var burada. Mən dərslərdə bunu çox geniş izah edirəm. Burada onlara fürsətimiz yoxdur. Həm də ki bir psixoloji olaraq, təbii bir proses olaraq belə gedir. Çox gözəl məqamlara toxundunuz. Elə mən azacıq bir məsələ ilə bu sözü də qüvvətləndirərdim. Elə bilirəm ki, elə qeyd elədiniz ailə məsələsi. Yəni ailə məsələsi özü bir sevgi mədrəsəsidir. Bəli. Sevgi məktəbidir. Bəli. Yəni övlada hopur, övladın canına hopur ailədə. Ya sevgisizlik olanda ona əks təsiri göstərir. Yəni o mədrəsədən nə alır misal üçün? Yəni məktəbdən məsələn siz deyirsiniz ki, tələbələrlə olduğu vaxt sevgi təzahürü hansı nəticələrdir? O bu çox önəmli, çox gözəl məsələlərdir. Və mən bir şey də qeyd eləmək istəyirəm və buradan bir sual da doğur. Əvvəllər belə bir şey vardı, cəmaatın IQ səviyyəsini yoxlayırdılar. Daha çox intellektual tərəfini və məsələni biliklə məhdudlaşdırırdılar. Yəni sənin əgər IQ-un varsa, o kifayət qədərdirsə, IQ səviyyəsi kifayət qədərdirsə, artıq sən cəmiyyət üçün həm yaxşı idarə edən olarsan, həm cəmiyyət üçün faydalı bir şəxssən. İndi psixologiyada bunun adı dəyişilib olub. IQ-dən başqa EQ məsələsi, yəni emosional zəka. Emosional zəka daha çox qarşı tərəfin dərdindən anlamaq deməkdir. Burada artıq məsələlərə emosiya gəlir. Rasional çərçivədən çıxır, ağıl çərçivəsindən, yəni kifayətlənmir deyə çıxmaq demək, daha çox kifayətlənmir, bir də üstünə bir emosiyalar. Biraz yəni bu daha çox menecmentlik sahəsində daha çox tətbiq olunur. Məsələn, müdirlər, idarə edənlər çalışmalıdır ki, öz işçisi ilə danışdığı zaman özünü onun yerinə qoymalıdır, onun problemlərini anlamağa çalışmalıdır, dərdindən anlamalıdır ki, niyə bu məsələn nəticəni göstərir işçi? Niyə onun qarşısına qoyulan planını yerinə yetirə bilmir? Bu onun təkcə savadsızlığından mı irəli gəlir, səriştəsizliyindən mi irəli gəlir, yoxsa bunun ailəsində də bir problemi var, yoxsa onun müəyyən başqa çətinlikləri var. Bu artıq yeni bir mərhələdir. Mən ki, Elşən müəllimə onu demək istəyirəm ki, elə siz bayaqdan danışdığınız məsələ daha çox emosional zəka ilə əlaqəlidir. Ki, yəni qarşı tərəfin məsələləri ilə, dərdi ilə, həyatı ilə maraqlanmaq, onu bir növ ata olmaq, baba olmaq, əmi olmaq, qardaş olmaq, yəni valideyn olmaq prinsipi, yəni o onu insanı daha doğmalaşdırır, qırılmaz bir rabitə yaranır və elə bilirəm ki, bu rabitəni də ilahi bir kontekstdə həll eləyəndə, yəni daha ali bir vəziyyətə gəlir. Mən indi siz də bu baxımdan yəqin ki, fikirlərinizi bildirəsiniz. Elə bilirəm ki, və buradan bir suala keçid almaq istəyirəm ki, əvvəllər məsələni ancaq ağıl çərçivəsində qoyulurdu, elmi nəticələrə, filanlara çıxmaq və bir də belə deyək də, yanaşma olaraq, ancaq
orta məktəbdə ya məsələn ali məktəb səviyyəsində məsələləri mən görməmişəm ki, məsələlərin emosiya tərəfini əvvəllər, emosiya ruh tərəfini, duyğu tərəfini və yaxud qəlb tərəfini belə işıqlandırsınlar. Daha çox ağıl və elm tərəfini, zehinsəl tərəfini işıqlandırırdılar müəllimlər. Bir növ tələbələr də ancaq bir yönlü yetişirdi. İndi siz həm təlim baxımından, yəni tədris baxımından bu məsələni izahına gətirərsiniz, həm də dini məsələlərin əldə olunmasında ağlın önəmi hansı yerdədir və yaxud ağlın önəmi kifayət edirmi və yaxud qəlb də önəmlidir və yaxud hər ikisi məsələni tamamlamalıdır. Bu barədə mən fikirlərinizi almaq istəyərdim. Samir müəllim, çox maraqlı gedişat elədiniz orada, çox maraqlı gedişat elədiniz. Buyurduğunuz kimi çox düz məsələdir ki, zaman və təcrübə gətirdi bir yerə çatdırdı ki, insanlıq başa düşdü ki, iş əmsalı çoxalması üçün hər şey insan faktorunun üzərindədir. Mən insanı başa düşməliyəm. Öz nəticəmi istədiyim kimi almaq istəyirəmsə, mənə nəticə verəcək kəs kimdir? İnsandır. Çox qəribə bir məsələlərdən biridir. Təbii ki, siz bunu bilirsiniz, amma mənim dində həmişə bu, inanın ki, həmişə mənim üçün çox mühüm bir məsələyə sahibdir və mən buna görə o qədər Allaha şükür eləyirəm və o qədər bu məsələni yad eləyirəm, zikr eləyirəm. Bu da budur ki, aləmdən Allah Quranda buyurur ki, mən sizə fitrətinizə uyğun din göndərdim. Niyə? Bu o deməkdir ki, yəni mən Allaham, hər şey də mənim ixtiyarımdadır, sizə bir konsepsiya göndərə bilərdim. İstədiyimi. Amma istədiyim yox. Mən baxmışam ki, insan kimdir, o nə istəyir, onun hansı tərəfləri var və mən ona uyğun bir konsepsiya göndərdim. Ona görə də mən sizdən nə istəyəcəmsə, xəbəriniz var ki, sizi düşünərək, başa düşərək, sizə uyğun şəkildə. Əlbəttə mənim gözləntim var. Düzdür, bu gözləntinin özü də sizin özünüz üçündür. Amma bu gözləntim eyni ilə sizin kimliyinizə, yaradılışınıza uyğundur. Ona görə deyir ki, mən bu dini sizin üçün asan qərar vermişəm. Baxın, asan qərar vermişəm deyəndə bəzən biz deyirik ki, Allaha həmd olsun ki, bu dini bizim üçün asanlaşdırdı. Biz elə bilirik ki, yəni o çətin etməli idi. Amma asanlaşdı. Amma başa düşmürük ki, əslində asanlaşdırdığından əvvəl bir söz deyib. Deyib ki, bu sənin fitrətinə uyğundur. Yəni ki, sənin nəyə gücün çatacaqsa, onun üçün olacaq. Bu eyni ilə biz sizlə yaxşıyır. Məsələn, valideyn bir dəfə övladına bir tapşırıq verir ki, mənim balam, bax bunu eləyəcəksən. Filan eləyəcəksən. Övladından filan nəticəni ki, gözləyir də, o nəticəni alan kimi gəlir deyir ki, mənim balam, artıq saxla. O işi saxla ki, artıq sənin yoruldu. Deyir ki, ata, çox sağ ol. Ata, Allah səndən razı olsun. Ata, mən sənə çox təşəkkür eləyirəm ki, sən bu ağır yükü mənim üzərimdən götürdün. Əslində, gəlin bir dənə övlad tərəfdən baxaq. Övlad elə bilir ki, ata onu sonsuza qədər işlədəcəkdi, lütf elədi, saxladı. Amma atanın tərəfindən baxanda, ata əslində onsuz da hər şey lütfdir. Zaten əvvəlki əmr lütfü idi. Amma burada ata zaten ona baxdı, gördü ki, o nəticəni verə bilib, ondan sonra onu aldı. Bundan başqasını eləyə bilməzdi. Biz Allahın bizə göndərdiyi dinə, indi mən bunu hələ ki din tərəfi gətirirəm, sonra sizin dediklərinizə keçid alacağam. Mən demək istəyirəm ki, Allah belə insan faktorunu görür və ona uyğun, ona din göndərir. Konsepsiya göndərir, əmr və qadağalar göndərir və bu Allahın əmr və qadağalarındakı hətta o yüngüllük belə bu Allahın xüsusi rəhmətinin sayəsində deyil. Bilmirəm bunu necə başa düşülür yoxsa yox. Bilmirəm tamaşaçılarımız bunu necə başa düşərlər. Yəni onsuz da Allahın əmri bir rəhmətdir, konsepsiya bir rəhmət. Amma bu dəfə Allah deyir, məsələn, namaz qılan, falan şey oruç tuta bilməyənlər üçün biz ondan istəmərik. Yəni əgər kimsə bacarmasa, xəstəlik, qocalıq ucbatından eləyə bilməsə biz ondan istəmərik. Burada bir dəfə deyir. Namazı belə eləyə bilməsi istəmərik. Əgər falan kəs falan işi görməsə, cihad barəsində və s. bunları
biz Allahın bizə rəhmi gəldi, yazığı gəldi anlamında başa düşdüyümüz halda. Bəli. Amma halbuki əslində Allahın bir nəticəsi var. O nəticəni də insandan gözləyir. Ona görə də onu başa düşür. Belə eləyir. İndi bu günlərim nə baş verir? Bu günlərim nə baş verir? Qoy elə sizə bir məsələni deyim. Məsələn, mənim dərslərimdə tələbələr müxtəlif cür tələbə var da, müxtəlif kateqoriyalı tələbələr var. Məsələn, o tələbələrdən mən demişəm ki, sizin hansı gün əvvəldən dərs ilinə başlayanda deyirəm ki, hansı dərsə qoşulub qoşulmamağınıza görə məndən icazə almayın. Dərsi öyrənib öyrənməməyinizə görə məndən icazə almayın. Üzrxahlıq etməyin. İmtahanımız olacaq. Məsələn, il yarımında mən imtahan eləyirəm tələbələri. Demişəm ki, kimin ürəyi istəsə gələr, kimin ürəyi istəməsə gəlməz. Bax belə də hər cür bu şeyləri deyirəm. Onlar bəzən fikirləşirlər ki, bu müəllim çox rəhimlidir. Mən onlara başa salmaq istəyirəm ki, bu mənim rəhimliliyim deyil. Mən məsələni olduğu kimi dəyərləndirməyə çalışıram. Yəni mən bir dərs qoymuşam və bu dərs sənin üçün faydalıdır, amma bu sənin öz seçimindir. Əgər öz seçimindirsə, təbii ki, bu sənin öz seçimində sənə faydalı olan bir şeydə mənim səni nə ilənsə yükləməyim artıq zidd məsələ olur. Ona görə də mən sənin öz ixtiyarında qoyuram ki, onsuz da dərsə sən özün gəlmisən. Ona görə də bu mənim xüsusi lütfümə şamil deyil. Bax bunu demək istəyirəm ki, mən tələbəni başa düşürəm. Mən tələbəni başa düşməyə çalışıram. Çox önəmli məsələdir. Çox önəmli məsələdir. Deməli, nə üçün insandan görürsüz, gəldi bir yerə çatdı ki, artıq IQ yox, emosional zəka gündəmə gəlir. Niyə? Başa düşdülər ki, mən insanla işləyirəm. Mən onun dilini tapmalıyam. Mən ona bu cəhətlərdən güzəşt eləməliyəm. Mən onun hisslərini başa düşməliyəm. Onun bir dəfə fiziki problemləri var, bir dəfə mənəvi problemləri var, bir dəfə psixoloji problemləri var. Bir dəfə o yorulur. Bir dəfə onu həvəsləndirmək üçün bir şeylər eləməliyəm. Artıq başa düşdülər ki, bütün iş insan üzərindədir. Bax, Allah da insanla məşğuldur. Hər şey insanın üzərindədir. Ona görə də bu şey baş verəndən sonra hər şey demək olar ki, öz yerini tutur. Öz yerini tutur. Hər kəs özünü tapır. Əslində məsələn onların deməsi ki, müəllim sən çox belə güzəştli müəllimsən. Mən ona başa salmaq istəyirəm ki, əslində mənim güzəştliyim normadan başqa bir şey deyil. Mən əlavə bir iş görməmişəm. Mən səni başa düşmüşəm. Mən başa düşmüşəm ki, sən müxtəlif kateqoriyalı, biri tələbədir, biri ailə sahibidir, biri işləyir, biri yaşlıdır. Doğrudan çox tələbələr var, hərəsi də müxtəlif. Mən sizi başa düşmüşəm və sizə sərbəstlik vermişəm. Sizə bir dənə amma nəyə anladıram? Ona anladıram ki, bu məsələ sizin üçün çox faydalıdır. Bax, bu şey sizin üçün çox faydalıdır. Və bunun içində belə məsələlərlə eyni zamanda tələbə özünü tapır. Tələbə özünü tapır. Ümumiyyətlə, ruhanilərin də insanlıqla, belə deyək, rəftarı belə olmalıdır. Peyğəmbərlər bu rəftarı sərgiləyiblər. Baxın, Allah mütəal buyurur ki, sizin üçün Allah Peyğəmbəri sevimli deyilsə, onda Allahın əzabını gözləyin. İlahi, sən bizə ilahi konsepsiya göndərirsən. Biz əməl eləməliyik. İndi ilahi konsepsiyada gücümüz nəyə çatır eləyirik. Bu dəfə niyə Allah və Peyğəmbərin sevgisini gündəmə gətirirsən? Allah demək istəyir ki, əgər Peyğəmbər müvəffəq olur, yəni Allah ona görə vacib eləyir ki, həm indi bunun bir ontoloji tərəfləri var, çünki insanlarda Allaha və Peyğəmbərə qarşı fitrətlərində bir sürüklənmə var. İnsanlar bir yerə çatsınlar ki, o sürüklənmənin qarşısını açsınlar, Peyğəmbəri və Allahı sevsinlər. Özləri iradə etmədən sevəcəklər. Çünki Allah və Peyğəmbər sevilməyə layiqdir. Bu bir məsələdir. Bu ontoloji əlaqədir. Bunu qoyuram kənara. Amma bir də görün hansı yola müraciət eləyir? Sevgi yoluna. Peyğəmbər onları sevməlidir. Onlar da Peyğəmbərini sevməlidirlər və bu qarşılıqlı sevgi nəticəsində insanların hidayəti baş verəcək. Gözəl. İnsanların hidayəti qarşılıqlı sevgi nəticəsində baş verəcək. Yoxsa o əmr, qadağa və bundan doğan hansısa bir məsələlər, bunun heç birində müvəffəqiyyət yoxdur. İnsan gedər, amma müvəffəq olmaz. Bəli. İzninizlə bir məsələni də təkid üçün deyim ki, sözü qüvvətləndirmək üçün. Həzrəti Əleyhisselamın Peyğəmbər barəsində bir sözü zehnimə gəldi. Mənim danışdıqca. Biz bayaqları Peyğəmbərin müəllimlik vəzifəsindən danışdıq. İndi siz bir
mətləbə gəldi, çıxdınız. Və bununla istəyirəm o məsələni də əlaqələndirim və istəyirəm ki, bu barədə də fikir bildirəsiniz. Həzrət Əleyhissalam peyğəmbərə deyir ki, təbibun davvarun bi tibbi. O bir təbib idi ki, səyyar bir təbib idi. Bir növ öz tibbi ilə evlərəcən, qapılaracən gedirdi və ən dərin xəstəlikləri müalicə eləyirdi. Yəni o sağalmaz yaralar vardı, yəni dərində olan yaralar vardı ki, o yaraları məsələn deyək də qədimdə neştər tətbiq elirdi. İndi cərrah bıçaqda məsələn deyək də o narkoz vurmasan, onu o dərində olan yaranı çıxarda bilməzsən. Peyğəmbər də bunu ancaq sevgi ilə eləyə bilər. Bu sevgi və onun üçün bir var ki, insanlar sənə tərəf gələ, bir də var sən insanlara tərəf gedəsən. Burası çox önəmlidir. Səyyar peyğəmbər, yəni səyyar təbib anlayışı peyğəmbər üçün qeyd olunması bir növ peyğəmbərin şəxslərin sorağına getməsi, hansı o insanları ki, istedadları vardı hidayət üçün, onların soraqlarına gedirdi. Bu baxımdan bayaqlar biz qeyd elədik, yəni IQ-də daha çox bilik idi, amma EQ-də daha çox emosional tərəfdir. Bir növ müəllim siz deyənə gəlib çıxırıq da. Mən bu baxımdan istəyirəm ki, bir növ təkid kimi demək istəyirdim ki, siz bu barədə məsələn peyğəmbərin sevgi ilə insanları müalicə eləməsi, o dərin qatlara enməsi, hansı ki, onlar indi bu aydın məsələdə bu bir ifadə idi ki, peyğəmbəri bənzədirdi, amma daha çox maddi xəstəlik nəzərdə tutulmurdu ki, mənəvi məsələdə. Mən istəyirəm bu kontekstdə də davam eləyək söhbət ki, yəni o şəxslər vardı ki, bəlkə insanların heç onlardan ümidi kəsilmişdi. Peyğəmbər o şəxslərdə görürdü o potensialı. Bir növ müəllimdə də bu xüsusiyyət var. Müəllimdə də bu xüsusiyyət var ki, bəlkə mən onu özüm də müşahidə eləmişəm. Bəlkə məsələn bir həm kəndli kimi, ya həm məsələn bir yerli kimi də deyək. Yerli kimi mən o şəxslərdə fikirləşərəm ki, müəllim deyiləm deyə, məsələn onların orta məktəb müəllimi deyiləm, amma məsələn mən anamdan, atamdan görmüşəm ki, onlar deyirlər, yox, sənin zənnin səhvdir o şəxs barəsində. O şəxsdə elə bir potensial var ki, biz onu görürük. Bu bir növ o məsələnin içində olmaqdır da. Mən o baxımdan demək istəyirəm ki, Eşən müəllim ola bilər ki, bizim məsələni görmədiyimiz tərəfdən, xarakterlə daha yaxın, bir növ emosional tərəfdən yaxınlıq bu şeyləri üzə çıxardım. Bilməm indi nə dərəcədə bu məsələni izah elədim. İndi siz də istəyirəm bu məsələ barəsində də yəni davam elətdirəsən, amma əslində bu bir haşiyə çıxmaq idi, amma bu mövzuda. Bəli, çox düz buyurursunuz, çox düz buyurursunuz. Peyğəmbərin də həyatında bu olurdu. Peyğəmbər, əlbəttə siz deyirsiniz, gedirdi onların sorağına. Bəzən heç fərd olaraq da getmirdi ya. Peyğəmbərin bir kimliyi var idi və onun bir qayda qanunları var idi. Hər kəs o qayda qanunun çərçivəsində həmin o məsələlər onun üçün aydın olurdu. Məsələn, Bənu Qureyzə ilə bağlı bir hadisədə deyilir ki, 3 dənə orada Mədinədə 3 Yahudi qəbiləsi var idi. Onların ikisi xəyanət elədi. Üçüncünü də xəyanətə sövq elətdirirlər. Onlar dedilər ki, biz xəyanət eləməyəcəyik. Çünki bu kişidən biz heç vaxt pislik görmürük. Yəni bizim bundan müqaviləmiz var. Bu adam düzdür bizim dinimizdə deyil, amma biz bu adamdan hər hansısa bir problem görmürük. Ya dəfələrlə belə məsələlər olurdu ki, Peyğəmbərin özü şəxsən onlarla məsələn Kəb idi onların böyüyü. Peyğəmbərin Kəblə bəlkə də heç bir əlaqəsi yox idi. Amma Kəb bilirdi ki, o kimdir. Və onun bütün sirəsi də, bütün onun o gedişatları, bütün etdikləri əməllər, onun qaydası, qanunu, hər şeyi insanların dərdinin dərmanı idi. Onların vicdanlarının, onların fitrətlərinin oyanmasına səbəb olurdu. Məsələn, bir hadisədə keçir ki, bir nəfər gəldi, soruşdu ki, mən çətinlikdə olaram. Dedi ki, burada bu cəmiyyətin xəlifəsi kimdir? Orada artıq Peyğəmbər. Göstərdilər Peyğəmbər, gəldi, onun yanına yaxınlaşdı, əlini uzatdı ki, mənə bir şey ver. Peyğəmbər də əlini saldı cibinə, nəyi var idisə, Peyğəmbər kasıb adam, nəyi var idisə qoydu onun əlinə, o baxdı ki, xəlifə mənim əlimə bu qədər qoydu. Elə bildi ki, Peyğəmbər onu təhqir elədi və bu da onu atdı Peyğəmbərin üstünə. Bu vaxtı səhabələrə vacibdir ki, onu öldürsünlər, çünki Peyğəmbərə təhqir edib, Peyğəmbər dedi, eləməyin,
Elə bil o bilmədi. Mənə icazə verin. Peyğəmbər belə deyəndən sonra onların boynundan götürülür onu öldürmək. Peyğəmbər dedi ki, icazə verin. O adama dedi ki, yanımıza gəl. Gəldi, dedi, soruş ki, bu ev mənimdir yoxsa yox. Soruşdu bir nəfərdən, dedilər, bəli, bu evidir. Onu saldı içəri. Baxdı ki, xəlifənin evi, İslam xəlifəsinin evi necə vəziyyətdədir. Dedi, bu sizin ev və siz xəlifə deyilsiniz. Dedi, mən xəlifəyəm, amma həm də peyğəmbərəm. Mən cəmiyyət kimi yaşayıram. O peyğəmbərdən üzr istədi, narahat oldu. Peyğəmbər dedi ki, mən səni bağışladım, narahat olma. Amma səhabələrimin sənə qarşı qəlblərində bir şey var. Onların da yanında məndən üzr istə. Baxın, təvazökarlığa zidd addımdır. Amma peyğəmbər tanıyır, peyğəmbər belədir. Gəldi onların yanında da dedi ki, səndən üzr istəyirəm, səhabələr də rahat oldular. Sonra dedi, mən iman gətirirəm. Getdi. Peyğəmbər orada başqa bir hadisəni dedi ki, bir kişinin dəvəsi getmişdi, o dəvəni tutmaq istədi və mən belə elədim. Sizə qalsa normal bir qaydada onu öldürəcəkdi, savab da qazanacaqdınız və qayda da budur. Amma mən insanşünasam. Mən bilirəm o nədir və hardan qaynaqlanır. Müəllim-tələbə münasibətində də belədir Samir bəy. Tələbələrin, məsəl üçün mən indi illərdir dərs deyirəm, yalan olmasın. Yəni ən azı 10 illik Darülhükümətdə rəsmi olaraq demişəm. Ondan da bir 10 ildə əvvəl mən müxtəlif təhsil yerlərində, müxtəlif məsələlərdə dərs demişəm. Tələbələr əvvəl gələndə başqa hamısı eyni belə deyək düşüncədə olmur. Müxtəlif stereotipləri var, müxtəlif. O tələbələrə yaxşı baxmaq lazımdır ki, bunlar kimdir, nə istəyir, müxtəlif addımlar var. Hər birinin də ipə sapa yatması və dərs öyrənməsi üçün müxtəlif addımlar atmaq lazımdır. Müxtəlif addımlar. Belə eləməsən müəllimlikdə xəyanət eləmisən. Kəsib atmağa nə var ki, sənin əlindədir. Belə etməsən, xəyanət etmisən. Sən onlarla məşğul olmalısan ki, əvvəl, hələ sonra onlara elm öyrədə biləsən. Buna stereotip məsələsi deyirlər. İnanın ki, indi bu yenə deyirəm, bilmirəm, bu tələbələr indi yəqin baxsalar bunu deyəcəklər ki, müəllim düz deyir. Başqaları bunu görmədən bilmirəm necə səslənə bilər bu. Amma inanın ki, mənim dərslərim sırf elm üstündə qurulmur. Mən başa düşürəm ki, insanların stereotipləri düzəlməlidir. Ümumiyyətlə, həm tələbəlik stereotipini düzəldirəm, həm ümumiyyətlə dinin mən onlara elm ötürəcəm. Mən sıradan bir riyaziyyat müəllimi deyiləm ki, mən din müəllimiyəm. Mənim ixtisasım dindir. Ya onların dinin əxlaq tərəfini öyrədirəm, ya dinin etiqad tərəfini öyrədirəm, ya irfan tərəfini öyrədirəm, ya tarix dərsləri deyirəm. Tarix dərslərində də mənəviyyat üzrə qurmuşam dərslərimi, sırf bu üzrədir. Əgər bunlardırsa, mən onlara din öyrədirəm. Əvvəl din bilirsiniz hansı sahədə oturuşa bilər? O sahə şumlanıb və rahatdır. Çox gözəl. Allah çox şahiddir gözəl, ki, Allaha önəmli şahid bəs. tuturam ki, mən dini öyrətməmişdən əvvəl müxtəlif hadisələrlə, müxtəlif olaylarla əvvəl onların zehnindəki bütün lazımsız məsələləri təmizləməklə məşğul oluram. Elmlə bərabər. Canlı dərslərimizdə, yəni mən Məşədə Daşda bizim mədrəsəmiz canlı idi. Orada lap möhtəşəm şəkildə alınırdı bu, özlərini bir-bir görürdü. Bu gün virtualdır, burada da çalışıram. Çünki əgər məndə elm var, məndə sərmayə var. Mən onu hər torpağa səpsəm, o yaxşı bitmir. Və səpərəm, sonra mən gedib onu yığa bilmərəm. Qayalığın, daşın arasında olan bir bəhrə məhsul, onu sən yığa bilməzsən. Hətta hədislərdə var ki, nadürüst insana elm vermək dəlinin əlinə silah vermək kimidir. Ona görə də mən dərslərdə əvvəldə və paralel şəkildə mən onların stereotiplərini düzəltməklə məşğulam. Və bunu eləməsəm, o öyrətdiyim dərslər əksinə onları xarab eləyəcək. Mən onlara tolerantlıq öyrədirəm ki, əslində belədir. Məsələn, mən bəzən elə danışıram ki, onlarda mənə qarşı bəzən bir qızıq yaranır ki, müəllim, siz çox tolerant yaraşdınız bu məsələyə. Deyirəm ki, elə deyil, bax, məsələnin bu tərəfini anladıram. Sənin onunla mübahisən nə üçündür? Allah rızası üçün, amma burada sənin qəlb məsələn var. Onların yavaş-yavaş o hisslərini, o lazımsız emosiyalarını filanlarını, belə deyim də, sabit hala gətirirəm ki, dindarın vəziyyəti, durumu belə olmalıdır. Ona görə də sən bir müəllim insanşünas olmalıdır. Bir müəllim insanı tanımalıdır. Və müəllim başa düşməlidir ki, mən nə öyrədirəm. Mənim biraz öyrətmə sahəmdə, yenə deyirəm, mən din öyrədirəmsə, din hər zehinə uyğun gəlmir. Məsələn, mənim tələbələrim var ki, neçə müddət məndən yəni heç düz getməyiblər.
ki, belə deyil, belə. Mən başa salmışam ki, artıq bu görsə ki, yaxşı dərslər var, mənim dediyimi anlaya bilsə, yaxşı olacaq. Mən müxtəlif yollarla onun zehninə girməyə çalışmışam. Və ondan sonra zehni səhmana salandan sonra, əgər sənin dediyin dini məsələlərdirsə, ilahi məsələlərdirsə, imamlar deyirlər bizim kəlamlarımız ruh oxşayan kəlamlardır, dərdin dərmanıdır. Adiyyəti adama versən o dəqiqə götürəcəklər. Biz də dinin sözlərini danışırıq deyə mən bilirəm ki, istənilən zehnin və qəlbin dərmanıdır. Amma o zehində nəsə varsa, imkan vermirsə, deməli mənim birinci işim o zehni düzəltməkdir. Məsələn, bilirsiniz, mən axund olan vaxtlarda axundun da yanına gəlirdilər, müxtəlif problemlərlə filanla. Yadımdadır ki, bir xanım gəlmişdi yanıma. Psixoloji bir problemi vardı. Orada çox gəldi psixoloji problemli olanlar. Bəziləri gördüm ki, real bir böyük problemlərdir. Onları mən psixoloqlara yönləndirirdim. Amma elə məsələlər var ki, zehinlə bağlı olurdu. Bəzən mən onlarla məşğul olurdum. Həm də ki, mənim o sahədə də təcrübəm çox olub deyə. Biri yadımdadır gələndə, deməli, bir ruhani ona hansı psixoloji məsələlərdən danışır. Onu məcbur gətirmişdilər sanki mənim yanıma. Mən nə deyirdimsə, görürdüm ki, onun zehni mənə heç imkan vermir. Ki, mən onun zehnində bilirdim ki, o rahat düzəldərəm, rahat. Amma o imkan vermirdi mən onun zehninə müdaxilə eləməyə. Mən ondan 4 dəfə görüşdüm. 3 dəfə görüşdə mən ancaq özümü isbat eləməyə çalışdım ona. Mən elə bir şeylər danışdım ki, o yəqinə çatdı ki, bu adam bilir, bu adam məni başa düşür, bu adam məni duyur, bu adam mənim dərdimi bildi. O 3-cü dəfədən sonra özünü buraxdı. İcazə verdi mənə onun zehninə girməyə. Ondan sonra bir görüş oldu ondan. O görüşdən sonra inanın ki, o adamın bütün problemləri həll oldu. Misal üçün deyərəm ki, hansı problemləri var idi, hansı bir narahatçılığı var idi, ciddi bir narahatçılığı var idi. Yəni bir görüşdən sonra düzəldi. Yəni müəllim siz deyən kimi də qarşı tərəfi anlamalıdır, duymalıdır, başa düşməlidir. Ondan sonra onun istəyini verə bilər. Və indi bugünkü həmin o menecment məsələlərindədir. Bunlar başa düşürlər ki, mən işçidən istədiyim nəticəni, hətta burada maddi maraq var təbii ki. İstədiyimi alacamsa, artıq mən onun hisslərini təmin etməliyəm ki, ondan istədiyim məhsulu ala bilim. Bu insanın dilidir. Gərək insandan belə çox gözəl, çox gözəl. Əslində elə sualların içərisində bu vardı. Çox belə qəribə bir şey oldu ki, Eşən müəllim bu suallardan xəbərdar olmadan həmin sualları cavablandırdı. Mən elə fikrimdə tutmuşdum. Məsələn, bayaqlar biz Peyğəmbər vəzifəsindən danışanda bu məsələyə bir tərəfinə toxunmuşduq ki, Peyğəmbərin vəzifəsi müəllimlikdir, müəllimliyini demişdik. Amma o ayədə həm də Peyğəmbər deyirdi, təmizləyir, sonra onu təlim edir. Bəli, təmizləyib və təlim edən, elə o məsələni qeyd elədiniz. Həm də elə bir Məkkə və Mədinə surələrinin belə deyək də, hər birinin öz belə deyək formatı var. Məkkə surələrinə baxanda daha çox görürsən ki, Peyğəmbər cahiliyyət dönəminin insanlarını stereotiplərini təmizləməklə məşğuldur. O konsepsiya, məsələn, kontekstinə baxırsan, ayələrin kontekstinə baxırsan, onlar o şeylər ki, məsələn deyək də, Əl-Hakumut Təkasur, çoxluqla öyünmək sizi o qədər bir şey eləyib ki, siz gəlmişsiniz, qəbirləri saymaqla, fəxr eləyəsiniz, filan eləyəsiniz. Bir növ, hələ sənə ibadət olmaz. Sən bu şeyləri təmizləmədən, Mədinədə artıq ibadət hissəsi, Mədinədə artıq mükəlləfiyyət hissəsi gəldi. Çünki mən sənə nə ibadət deyim, səni ibadət xarab eləyər. Sən əvvəl birinci bu mənəvi tərəfini düzəltməlisən, bu stereotipləri götürməlisən. Əslində mən deyən suala siz elə başqa formada gözəl şəkildə cavablandırdınız Eşən müəllim. Bizim əfsuslar olsun ki, vaxtımız sona yetişdi. Çox maraqlı bir veriliş oldu. Sözün əsl, mən çox feyz apardım, sözün əsl mənasında. Çünki qarşımda bir müəllim var. O müəllim ki, yenə deyirəm, insanların halından, insanların psixologiyasından, insanların düşüncəsindən, insanların belə deyək də, dərdindən anlayandır. Mənim üçün bu çox xoşdur sözün əsl mənasında. Yəni, quru bir müəllim obrazı deyil. Və bu
bu sözün əsl mənasında faydalanıla biləcək, fayda verilə biləcək bir məqamlardır ki, mən elə bilirəm ki, cəmiyyətə daha çox bizim bu podkastımız bu xidməti göstərir ki, Bəli. yəni burada ego tətmini yoxdur. Xudbinlik belə deyək də biz dərsləri keçmirik ki, məsələn biz öz egomuzu cəmiyyətə göstərək. Yox, və elmimizi göstərməklə məşğul deyil. Biz sadəcə burada istəyirik ki, cəmiyyət bu faydalı şəxslərdən bu podkastda da müəyyən tərəflərini görsün və faydalansın. Mən indi buna görə Elşən müəllimə təşəkkürümü bildirirəm. Təşəkkür eləyirəm. Təşəkkürümü bildirirəm. Çox gözəl. İndi bizim layihəmizlə bağlı Elşən müəllimin hər hansı bir məsləhəti, bir tövsiyəsi olsa məmnuniyyətlə mən. Mən sizin layihənizdən xəbərim var idi və inanın ki, mənə o qədər xoş oldu və bu gün bunu cəmiyyətdə çox zəruri bilirəm. Çünki bilirsiniz, mən özüm müxtəlif formatlı məsələlərlə məşğulam. Gah bir dəfə xutbə eləyirəm, gah dərs deyirəm filan, amma bu format insanlar üçün zövq vericidir. İnsanlar üçün zövq vericidir. Özdəki biri var ancaq çağırdığınız qonaqlar, biri də var ki, çağıran kəsin özü də bu işlərdə mütəxəssisdir deyə. O elə danışır, biz istifadə ediriksə, onda olur nur alən nur, yəni nur üstündən nur olur. Ona görə də sizin kimi bir belə deyək, bu layihənin rəhbəri ilə gedəcək podkastlar elə bilirəm ki, cəmiyyətimiz üçün həddindən artıq maraqlı olacaq. Çünki qarşılıqlı belə müzakirələrin olması və özdəki cəmiyyətimizin ən mühüm məsələlərinə toxunmaq ümid eləyirəm ki, həm cəmiyyətimiz üçün faydalı olacaq, həm Allah bu işinizdən razı qalacaq. Uğurlar arzulayıram sizə, komandanıza. Allah müvəffəq eləsin. Məni çağırdığınıza görə bir daha təşəkkür edirəm. Əziz izləyiciləri biraz yorduqsa, onlardan da üzr istəyirəm və təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm Elşən müəllim. Allah zehninizi, Allah əməyinizi itirməsin. Daha da müvəffəqiyyətlər, daha da uğurlar arzulayıram. Əziz dostlar, bugünkü podkastımız da beləcə bitdi. İnşallah ki, rəy bölməsində mövzu ilə bağlı olan suallarınızı və görmək istədiyiniz simalarınızı bildirməyinizi sizdən rica edirəm. Yəni istəyirəm ki, öz fikirlərinizi bildirəsiniz. Hər birinizə təşəkkürümü bildirirəm.